Vətəndaşlara icbari tibbi sığorta çərçivəsində 2800-dən çox tibbi xidmətin göstərilməsi nəzərdə tutulur. Bu məqsədlə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi xidmətlərin sayının və çeşidinin artırılması ilə bağlı layihə hazırlayıb. Ölkədə geniş yayılmış əlillik və ölüm riski olan xəstəliklərin stasionar şəraitdə müalicəsi icbari tibbi sığorta təminatı hesabına həyata keçiriləcək. Həmin xidmətlərin sırasında stasionar terapevtik xidmətlər 3500-dən artıq diaqnoz əhatə etməklə onların müalicəsi icbari tibbi sığorta təminatı hesabına reallaşacaq. Onun daxil endoprotezlərin yerləşdirilməsi, aort koronar şuntlama əməliyyatı, ürək qapaqlarının dəyişdirilməsi və ya təmiri, anevrizm əməliyyatları, anadan gəlmə ürək qüsurlarının cərrahi müalicəsi, həmçinin minimal invaziv üsulla həyata keçirilən kardiyocərrahi əməliyyatlar da icbari tibbi sığorta tərəfindən nəzərdə tutulub. Həmçinin hamiləlik, doğuş və zahılıq dövründə müayinə və müalicələr, kifayət qədər geniş sayda oftalmoloji, travmatoloji və neyrocərrahi əməliyyatları, stasionar müalicə və təcili təxirə salınmaz tibbi yardım zamanı istifadə olunan dərman vasitələri icbari tibbi sığorta təminatına daxildir. Bir çox ölkələrdə vətəndaş öz aid olduğu ambulator və ya tibb poliklinika tibb müəssisəsinə müraciət etməsə, mümkün deyil ki, onun stasionara və ya hər hansısa da bir müayinəyə, laboratoriyamı, fizioterapiyamı və yaxud da ki, xəstəxanaya göndərişmə və s. bu mümkün deyil. Amma Azərbaycanda bu hər iki variantın qəbul olunması, tətbiq olunması bu da vətəndaşlarımızın tibb xidmətindən istifadəsi üçün çox əlçatandır. Qeyd edək ki, agentlik xidmətlər zərfində dəyişikliklərin edilməsi, tibbi xidmətlərin sayının və çeşidinin artırılması ilə bağlı layihə hazırlayıb və aidiyyatı quruma təqdim edib. Dəyişikliklərə əsasən, icbari tibbi sığorta çərçivəsində 2800-dən çox tibbi xidmətin göstərilməsi nəzərdə tutulur. Ayfər Nizaməddin qızı Sərxan Daşdəmirov, İTV Xəbər.